Azərbaycanın hərbi birləşmələri Ermənistan ərazisini tərk etməyənə qədər sərhədlərin delimitasiya və demarkasiyası barədə sənədi imzalamayacaq. Bunu Ermənistan Başnaziri səlahiyyətlərini icra edən Nikol Paşinyan deyib. Əvvəlcə tərəflərin müttəfiqi keçmiş Sovet sərhədi boyunca yerləşəcəyi ehtimal olunurdu. Əvvəllər tərəflərin müvəqqəti keçmiş Sovet sərhədi boyunca yerləşəcəyi ehtimal olunurdu. Son hərəkətləri ilə Azərbaycan bu prosesi faktiki olaraq pozdu. Danışıqlar yalnız Azərbaycan qoşunlarının Sunik və Geqargunik vilayətlərinin ərazilərindən çıxmasından sonra həyata keçirilə bilər deyə Paşinyan bildirib.